Salam, axşamınız xeyirli olsun Röya. Bəli, artıq 50-ci gündə başa çatmaq üzrədir ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində aksiyalar davam edir. 50 gündür yolun hər iki istiqamətində, elə mənim dayandığım Laçın və əks istiqamətdə gördüyünüz bu mənzərə var. Ekofəallar, vətəndaş cəmiyyət könülləri, QT nümayəndələri yolun hər iki istiqamətində 24 saat fasilə vermədən bax bu mənzərəni yaradırlar, şuarlar səsləndirirlər, pankart qaldırırlar və tələblər irəli sürürlər. Amma təəssüflər olsun ki, 50 gün də başa çatsa da, hələ də onların tələbləri yerinə yetirilməmiş qalır. Tələblər isə sadədir. Ərazilərimizdə ekoloji terror törədilməsin. Bu cinayət mütləq şəkildə dayandırılsın. Aksiya dinc aksiyadır və elə geridə qalan 49 gündə hər gün bunu biz təkrarən bildiririk və yalnız bu gənclərin tələbləri var. Qeyd etdiyim kimi tələblər yalnız sülh, ədalətin bərqərar olunması, bu yaşıl terrorun dayandırılmasıdır. Amma gün ərzində aksiyanın keçirildiyi yerdən avtomobillərin hərəkətini də biz müşahidə edirik və bildirim ki, bu saata qədər apardığımız statistikaya görə ümumiyyətlə son 50 günün ən rekord sayda avtomobillərin keçidini biz burada qeydə aldıq. Səhər saatlarından bu saata qədər ümumilikdə 73 avtomobil keçidi qeydə aldıq. Onlardan əlbəttə 12-si Beynəlxalq Qızılxaç Komitəsinin avtomobilləridir ki, yəni səhər saatlarında elə ilk kolon onların kolonu oldu. Xankəndindən Laçın istiqamətinə günün ikinci yarısı isə əks istiqamətə hərəkət etdilər və hər iki istiqamət zamanı avtomobillərdə ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların olduğunu da biz gördük. Digər avtomobillər isə ərazilərimizdə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri oldu və əslində avtomobillər humanitar yüklərin daşınması ilə məşğuldular və bu yoldan onların da keçidi üçün tam şərait yaradılır. Bəli, humanitar yüklərdən danışmışkən, yəni humanitar keçidlər təmin olunur, amma artıq 50-ci gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıb, ərazilərimizdə olan təbii sərvətlərimiz, yataqlarımız talanıb, bu yolla aparılmır və bizim ərazilərimizə, suveren ərazilərimizə silahlar, minalar gətirilmir. Elə bu gənclərin sayəsində, gənclər isə iradəli, əzimli şəkildə dinç mübarizə və mücadilələrini davam etdirirlər və gün keçdikcə bir az da qətiyyətli olurlar. Elə ilk gündə olduğu kimi yüksək əhval ruhiyyə ilə burada aksiyalarını davam etdirirlər və bildirirlər ki, hansı hava şəraitindən asılı olmayaraq, qarlı, şaxtalı, yağışlı hava şəraitindən asılı olmayaraq biz burada olacağıq o vaxta qədər ki, tələblərimiz yerinə yetirilsin və onlar bir bəşəriyyətə də səslənirlər. Əsasən də ekoloji terrordan əziyyət çəkən ölkələrə, insanlara səslənirlər və böyük təşkilatlara, qurumlara səslənirlər ki, bizim səsimizə səs verin. Çünki bu aksiya sülh aksiyasıdır. Bu insanlıq uğrunda, yaşamaq uğrunda aparılan bir dinc mücadilədir. Çünki ərazilərimizdə törədilən bu yaşıl terror artıq regional xarakter daşıyır.